İndi isə bir bağlantı ilə məlumatı təqdim etmək istərdik. Həftə sonu kənddən şəhərə yarmarkası təşkil olunacaq. Ümumiyyətlə, yarmarkaların keçirilməsi fermerləri həvəsləndirən amildir. Ancaq burada bəzi məqamlar olur. Onların logistika, daşınma məsələlərində müəyyən problemlər üzə çıxır. Bu həftə sonu keçiriləcək yarmarka necə təşkil olunacaq, hansı fermerlər burada iştirak edəcək? Ətraflı məlumatı bizə əməkdaşımız Nuranə İbrahim də çatdıracaq. Nuranə, hər vaxtın xeyri olsun. Gördüyüm, eşitdiyim qədər artıq məhsullar gətirilib bildiyim qədərilə. İndi həftə sonuna hazırlıq gedir. Bu alıcıları da sevindirir. Çünki daha keyfiyyətli və daha ucuz qiymətə məhsulları əldə edə bilirlər. Amma bir yenilik varsa, deyiləsi detallar varsa, buyur, eşidirik səni. Bir daha salam, xoş gördük hər birinizi, rəhmət edirəm. İlk olaraq onu qeyd edeyim ki, məhsulların gəlməsi ilə bağlı olaraq havalar isti keçdiyinə görə çalışırlar ki, yarmarkadan bir gün öncəsində məhsullar gətirilsin çadırlara. Qeyd eləmək istəyirəm ki, bu həftə yarmarka 10-11 iyun tarixlərində keçiriləcək və Fətəlxan Kozki 5 ünvanında, yəni belə desək Gənclik metro stansiyasının yaxınlığında olacaq ənənəvi ünvanlardan biridir. Əlbəttə ki, yarmarkanın keçirilməsi məqsədləri var. Fermerlər üçün əlavə satış kanalının yaradılması, eyni zamanda da şəhər sakinləri üçün burada həm yerli, həm də daha təmiz kənddən gələn məhsullarla təmin olunması üçün və eyni zamanda vurulamaq istədiyim digər bir məqam var ki, buradakı məhsulların keyfiyyətini nəzarət eləmək üçün də Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi burada nəzarət tədbirlərini həyata keçirir ki, Qida Təhlükəsizliyi Agentliyinin eyni zamanda burada səyyar laboratoriyaları fəaliyyət göstərəcək yarmarka keçirildiyi günlərdə həmin səyyar laboratoriyalar məhsulların keyfiyyətini tam olaraq nəzarəti həyata keçiriləcək. O ki, qaldı fermerlərin buradakı necə deyərlər, işləri ilə bağlı, müəyyən narazılıqlarla bağlı məsələyə toxundu Gülşən ki, logistika məsələləri var, müəyyən məsələlər var. Elə fermerlər burada tamamilə ödənişsiz şəkildə çıxış edirlər və onlara lazım olan bütün vasitələr, piştaxta da eyni zamanda tərəzi, daha sonra digər lazımi vəsaitlər burada tamamilə ödənişsiz şəkildə həyata keçirilir. Eyni zamanda logistika dəstəyinə ehtiyacı olan fermerlərə də bu dəstək göstərilir tamamilə pulsuz şəkildə və eyni zamanda nəzərinizə çatdırmaq istədiyim digər bir məqam var ki, artıq ötən həftədən etibarən kəndlər şəhəri yarmarkalarında digər bir yenilik də həyata keçirilməyə başlayıb ki, o da bundan ibarətdir ki, alıcılar fermerlərlə həm nağd, həm də nağdsız formada ödəniş edə biləcək. Yəni alış-veriş həm nağd, həm də nağdsız formada həyata keçirilə biləcəklər. Bir daha qeyd eləmək istəyirəm ki, bu həftənin sonu 10-11 iyun tarixlərində kəndlər şəhəri yarmarkası həyata keçiriləcək və yarmarka ilə bağlı olan məlumatları nəzərinizə çatdırdıq. Hələlik çatdıracaqlarımız bu qədərdir. Söz ötürük xəbər mərkəzimizə. Təşəkkürlər Nuranə. Xatırladaq ki, bizimlə bağlantıda əməkdaşımız Nuranə İbrahimli idi. İndi isə digər bir bağlantı ilə digər bir məlumatı təqdim etmək istərdik.